Etibar müəllim, reklam arası baş verənləri izlədiniz. Bir sizdən rəy alım. Vallahi mən xanımdan xahiş elədim, dedim. Görürəm ki, xahişə də baxmırlar. Ancaq ki, Allah adamıdır, Allaha inanandır. Əgər Allaha inanırsa, bu işi yoluna qoymalıdırlar. Yəni, bu da cavan oğlandır. Bir yerdən elə hirslənir, valla adam baxır, yazığı gəlir, yazıq olmasın. Ancaq insanıq, ürəyimiz daş döyür ki. Ona görə mən xahiş eləyirəm yenə atasından, anasından. Yola gəlib, oğlanı yola vermək lazımdır. Zülfiyyə xanım, buyurun. Mən reklam arası bu davanı izlədim. Yəni, həqiqətən Leyla xanımın danışıqlarına qulaq assam, ana kimi o da eynən etibar necə əsəb keçirirsə, o da o cür əsəb keçirir. Anadır da, təbii ki, anadır. O da, özdə qızı da başqa ailə qurub, başqa evdədir, başqa ailənin içindədir, o da əsəb keçirir. Və mən burada nə hiss eləyirəm? Burada mən hiss eləyirəm ki, etibarın boşluqları olub. Etibar düzdür, burada hamımız etibarı müdafiə edir, hamımız etibara dəstək, amma etibarın da səhvləri çox olub. Bu günləri Leyla xanım əslində vaz keçir o, deməli, alimentdən, deyir ki, hə, mən imtina eləyirəm. İki yol arasında qalıb, hələ tam... İmtina eləyirəm, yox, biz dayaq danışdıq, Leyla xanım dedi ki, mən imtina eləyirəm, deyir, mən indiyənə kimi bəyəm, o uşağına nəsə alırdı, o uşağı biz saxlamışıq. Hətta mən onu da dedim ki, Leyla xanım, o uşaq bu sücretləri izlədikcə gələcəkdə travma yaşayacaq. Siz nə, yəni o borcunuz nədirsə, maşının buludur nədirsə, bunu bir razılığa gəlin, sülh yolu ilə həll eləyin, çıxsın, geçsin. Amma bir şey gördüm burada, etibarda bir balaca da olsun nə təmkin, nə səbir yoxdur. Heç olmasa ən azından keçmiş qaynanası da bir saygı duya, heç olmasa bir balaca, yavaşdan, yəni ortada pərdə götürülüb, pərdə götürüldüyünə görə... Zülfiyyə xanım, mən buna bu cür demirəm, sözünüzü kəsirəm. Etibarın, bax, burasında inciməsin məndən. Etibar təkmi varız aparır. Nə ana ona, məsələn, bax, bu cür ana kimi dəstək verir. Nə qardaş, nə xalı oğlu, nə bibi oğlu. Başa düşürsünüz mə? Amin, indi ki, bir şey danışaq. Amma o xanım düz deyir. Görsən nə dedi? Dedi ki, onun anası gözəl insandır. Anasını ki, Leyla xanım dedi. Ay, sabə, sən onu deyəcəkdim. Leyla anası gözəl insandır. Gəlin, etibarın anasını tapaq. Etibarın anasını tapaq. Yavaş, yavaş, yavaş. İnsana niyə kör, niyə şikəs, niyə neçə dəfə ərə getmirsən, yazıblar orada, yazmayıblar. Kimə yazıblar? Sizin yerləşdirdiyiniz YouTube kanalında, bax bu verilişlərə. Hamısı çindirdim işi. Elə əgər mənim anama hörmət eləyən insandılarsa, niyə mənim anamın... Kim yazıb onu? Babuların özləri. Onlar yazmıyıb, kimsə rəy yazıb da. Ay, o bir dəqiqə daya, yox, yox, raz derim, qardaş. Onun olmasın, laf onun dayısı qızı yazdı. Hə, niyə yazırsınız? Ya bir dəqiqə, bir dəqiqə, bir dəqiqə, nə olar? Bir dəqiqə, etibar, sən özün onların yeri gəlsə tək anasından yox, bir az qanatlandın da, o biri tərəflərindən danışdın. Bəs oğların da o biri qanatlarının adamları var da, məsələn də, ana belə, xala belə, məsələn deyirəm, məsələn, istəmirəm xatırlayım. O durub yazmayıb, necə izah edeyim? Qızın xalası qızı yaza bilər. Əmsi qızı yaza, məsələn deyirəm. Ala. Baba, gör nə deyir? Mən bir dənə sual vermək istəyirəm. Anam bir dənə qoşulsun da, qoşulsun. Bir dəqiqə, söz verəndə danış etibar. Onun anası kimi? Onun anası kimi gözəl insan yoxdur. Mənim qızımdan heç bir nə səsi olmayıb, nə ki, heç nə olmayıbdur. Anası hətta deyirdi ki, etibar olmasa, mən bu qızla çox gözəl yola gedərəm. Yalandır, görürsən zad nə deyir, siz də elə danışsınız ki, görürsən zad nə deyir, yalan danışır. Bəlkə bu etibar anası... Anan qoşulsun da, anan qoşulsun da, qoşulsun. Qoşulsun, görür. Qoşulsun xəttə etibar anası. Yaxşı, Aytan xanım, bugün nə əld elədiniz, nə danışdınız? Sakit, sakit. Əvvəla təbiidir ki, hər iki tərəf agresiv vəziyyətdə olduğuna görə olmazın sözlərini bir-birlərinə deyə bilərlər. Amma ümumilikdə Leyla Xamgillə danışıb, yəni söhbəti razılığa gəlmək olar, mehribanlıq ola bilər və Leyla xanım da deyir ki, bərabər gediriksə, mən də götürürəm. Polis əməkdaşları gözləyir, gəlin belə deyək də, onları da çox yuvanmayaq. Aytan xanımla
mikrofonum var. Durursunuz. Deyəsən Leyla xanım da gedir bölməyə. Səhv eləmirəmsə, çünki polis ona da yaxınlaşmışdı. Durub gedirsiniz bölməyə. Amma əvvəl Sabuncu İcra Probasiya şöbəsindən bu uşağın sənədlərini götürün. Bir daha deyin ki, şəxsən Amil Xəlil dedi ki, böyük qanun pozuntusuna yol veriblər. Və bundan bağlı Ədliyyə Nazirliyinə müraciət edəcəm. Veriliş bitən kimi. İndi Leyla xanımın ərinin bu işdə rolu var, yoxdur, bilmirəm. Amma indiyə kimi, tarix nadiri yarıya kimi oxumuşam, hələ elə bir şey olmayıb ki, vətəndaşın şəxsiyyət vəzifəsini girov kimi saxlasınlar. Siz deyil, deyirəm, ola bilər. Leyla xanım, sizi demirək, aprobasiya şöbəsindən danışın. Mən ümumi deyirəm ki, Murad adlı icraçı Muradoğludadır. Qanun pozub. Onsuz da inanmıram bundan sonra işində qala. Dəfələrlə belə olub, Lənkəranın müstəntiqi durub nə yazmışdı? Paltarlar yandırılsın. Mənim şəxsən məktubumdan sonra o adam işdən çıxarıldı. Çünki cinayət qalıb kənarda etibar mənim yadınızda da, cinayət qalıb təzə baş verib, durub deyirlər ki, paltarları yandırar ki, bir araşdırmanı apar, ondan sonra sən paltarları yandır da, nə məqsədə yandırırdın. Amir məlim, gedək birazdan sözləm. Durun, polis də sizi gözləyir, nəsə bir əlavə sabah gözləyirəm səni burada. Axırıncı sözümü deyib, gedirəm, razıyam sizdən. Amir məlim. Nə var, nə yox, elin gözü tərəzidir. Bura baxan insanlar var, bizi burada izləyən insanlar var, burada oturan dəyərli insanlar var. Savad, mən buradan səslənirəm. Artıq dərəcədə xahiş eləyirəm. Mənliyi ilə, şərəfi ilə, qüruru ilə, şəhidə hörmət qoyan, onun ailəsinə hörmət qoyan, qanunla düzgün, rüşvət, pul almayan insanlardan xahiş eləyirəm ki, mənə, nə qədər ki, ziyan, zərbə vurulub, maddi, mənəvi, mənim məhkəmədə tutulmağı, hər nəsə də, yəni bunlar göz qabağındadır, mənə olunanlar göz qabağındadır. Mənim bir dənə problemimi burada aliment söhbəti çıxardıblar ortaya, mən də o pulu ödəmişəm, məni o pulu ödəyə bilməməyimin səbəbi də onlar olub. Vergil qoy, bir dəqiqə, neçə vaxtı Leyla xanım boşanma olub rəsmi? 2 il yarım, 3 il. 3 ilə təxminən haradasa eləyəcək 6.000, 7.000 məbləq. Haradasa belə götürürəm. Çünki onlar, çünki onlar. Qulaq az. Siz özünüz qutlaq. Görürsən, qulaq az. Yox, Leyla xanım, onu gəlməyin. O yaranı açmayın. Danışacaq yoxsa. Xahiş edirəm. Mən bildim siz nə deyirsiniz. Çünki o birisi yoldaşımdan, onların valideynləri. Ehtiyac yoxdur, ehtiyac yoxdur. Xahiş edirəm. Bildim siz nəyə deyirsiniz, o barədə məlumatım var. Sakin, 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 sakin. Sakin, Leyla xanım, Leyla xanım, eşitim, mikrofon yoxdur sizdə. Buradan... Qulaq az, kiminsə haqqında, bax, belə sözlər, filan kəs içib, filan kəs çəkib, mənə də narkoman deməmişdilər, deməmişdilər narkomanam. Bir dəqiqə deyənə ki, qulaq az, mənə də narkoman adını qoymamışsınız, dərmanatan adını qoymamışsınız, mən ekspertiziya tələb eləyirəm. Sən də, qızın da, hamınız mən narkoman adını qoymamışsınız, mən narkoman olmasam, onların mənə vurduğunuz bütün ziyanın qarşılığın, hamısı sizdən istəyirəm. Yox, var mı? Pis fərdişləri var mı? Mən narkomanlığımı görmüşsəsə. Pis fərdişləri var. Yox, belədir ki, onu dərman pati sözü, pati deyil. Pati, pati. Mənə indi çıxmasa nətər olacaq? O 6 ay qalır ay qanda, yoxlayacam onu. Qızım dedi ki, pati istifadə edir ki. Qızım görmüşdü pati? Hə, hə. Harada görmüşdü pati? Özü, özü. Nə bildi patıdır? Bax, bunun da əvvə, bax, bunun da cavabını verəsiniz. Özü demişdi. Nə bilmişdi patıdır? Özün deyim, sən arvad var ki, patı. Adam özü arvadına deyər ki, mən patı çəkirəm, bunların mən şərindən bez... Aydın, davam eləyirik, davam eləyirik. Qulaq as, yox, nə demişdi qızın? Bir də, qızıma təcili yardım çağırmaq istəyirdilər, qızım öz-özünə yıxılıb evdə. Bir də bunun anası dedi ki, təcili yardım çağıraq, təcili yardım, bu dedi yox, deyir, 3-4 dənə oğlan keçdilər qonaq otağına, mada dedi, sən keç spalnıya, gəlmə bura. Deyir bu, yox, mən olduğunu deyirəm, danışdıra da bilərsiniz. Yox, olduğunu görməmişsə, qızınız dediyini deyirsiniz. Yox, dediyini deyirəm. Anasını...
Aydın, əyləş. Yox, Aydın. Yox, yox. Ehtiyac yoxdur. Aytaq xanım, durun. Durun. Yox, qulaq as, gəl bura. Bura gəl, bura gəl, bura gəl, gəl. Və burdan gedirsən, Aytaq xanım da səninlə gedir. Gedirsən, əvvəl şəxsiyyət vəsiqəsini, sonra polis əməkdaşları gözləyir. Çatacaqsınız. Onların xəbərləri var hər şeydən. Onlarsa 12 təmin olar. Ən azından reklam arası baş verənləri gördün. Ehtiyac yoxdur. Tutsam amma. Hamı bilsin ki, onlar gəlib təzdən mən dediyim kimi pul verib məni tutdurublar. Get görün. Tutulsam onu bilin. Olsa tutulmaya bağlı. Mən arxamca gəlin. Çünki sən hər dəfə mənə deyirsən, sən pul verib bastıracaq. Niyə? Sən pulun var, niyə gedib? Yoxsa sənin gəl, pulun gəl, varsa, bura gəl, bura gəl. Sənin pulun varsa, niyə gedib yeyib içib gəzib mən yetimdən uzaq gəl. Qalmırsan? Yaxşı, gəl bura. Aytaq xanım, gəl bura, bəri gəl. Leyla xanım, sən məni döyəndə. Çıxıram, səbirli olun. Bir dəqiqə, sən məni döyəndə, bir dəqiqə qulaq as. Gəl, arxaya gəl. Sən məni döyəndə, sən məni, bir dəqiqə qulaq as. Sualıma cavab ver. Sualıma cavab ver, bir dəqiqə deyən. Mən sənlə dalaşanda, mən hara gəlmişdim, harada durdum, mən cırıq-cırıq elədim. 14-cü polis bölməsi, zəng eləsin, zəng eləyin. Yazılı olaraq yazmışam, səni də, ərini də çağırdılar ora, hamınızı. Aşı, orada çağırdılar. Bax, bir dəqiqə, əyləşsin. Cırmağı maniyatım sən. Yaxşı, yaxşı. Mənim evimdə cırmağı maniyatım sən. Yaxşı, bir dəqiqə, Leyla xanım, bunların evində... Yaman dediniz, ay Leyla xanım, yaman dediniz. Belə bir hücum olub mu? Yox, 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 gördüm, yox, yox, evdə. Yox, belə olub. Deyən, onu soruşum gedirsən, bir dəqiqə. Onu soruşum deyək. Bir dəqiqə. Bu, Gəncədə attılar bu müharibə oldu. Aha. Onda uşaqlar qorxdu. Gəlmişsin bunların evinə. Qızım dedi, indi ata qızımın evidir, gəlirəm, nə o ata, anasın... Yəni, müharibə ərəfəsində gəlmişdiniz, hə? Aydındır, o evdəki söz söhbət var idi. 20 dənə evi var, müharibə ərəfəsində. 20 dənə evim var, 30 dənə maşınım var, hər şeyim var, niyə onların birinə getmədin? Yaxşı, bir avtobus insan gəldi mənim evimə. Leyla xanım, sizi yola salaq, əməkdaşlarımızla çağırın Lailə. Davam eləyə, davam eləyə, davam eləyə. Onun qızı da ərdədir. Sakit olaq, sakit olaq. Bir ara verək, qısa ara verək, qısa ara verək. Əyləş. Ürəyimə daş bağlamışam, uşağım da özün görə bilmir.